Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyəni fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Mərkəzi Bank istehlak kreditləri ilə bağlı qaydalara dəyişiklik edib. Belə ki, yeni qaydalara əsasən istehlak kreditləşməsində sığortadan istifadə olunacaq. Bu sözləri Baku, SEM Millət Vəkili Vüqar Bayramov bildirib. Deputat əlavə edib ki, əvvəlki dövrlərdə isə kredit götürən vətəndaş əgər dünyasını dəyişərdisə, bu zaman krediti onun ailəsi tərəfindən qaytarılırdı. Bəzi hallarda bu, ailə üçün ciddi maliyyə yükü yaradırdı. Ona görə də məhz daha öncə də biz istehlak kreditləşməsində sığortadan istifadə olunmasını təklif etmişdik. Hazırda istehlak kreditlərinin həcmi 7 milyard manata yaxındır və eyni zamanda 3 milyon vətəndaşımız istehlak kreditindən istifadə edir. Bu baxımdan sığortadan istifadə olunması praktiki olaraq belə halların minimumlaşdırılmasına gətirib çıxarmaqla yanaşı, eyni zamanda kredit faizinin azalmasına gətirib çıxara bilər. Çünki risklərin idarə olunması kredit faizinin azaldılması baxımından çox vacibdir. Bu baxımdan gözlənti ondan ibarətdir ki, sığortadan istifadə olunma istehlak kreditlərinin faizlərinə təsir göstərəcək və praktik olaraq bu, kommersiya banklarının təklif etdiyi kredit faizlərinin azalmasına daha ucuz, daha aşağı faizli kreditlər təklif edilməsinə səbəb ola bilər.